Bərdə və Tovuz rayonlarında yanğın hadisəsi qeydə alınıb. Bununla bağlı Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Bildirilib ki, Bərdə rayonunun Qara Dəmirçi kəndində ümumi sahəsi 24 kvadrat metr olan bir mərtəbəli evin yanar konstruksiyaları 8 kvadrat metr sahədə yanıb. Tovuz rayonunun Qovlar şəhərində isə ümumi sahəsi 144 kvadrat metr olan bir mərtəbəli evin iki otağının yanar və tavanının taxtatmaları 90 kvadrat metr sahədə yanıb. Hər iki hadisə zamanı evin qalan hissəsi yanğından mühafizə olunub. Yanğınlar yanğın mühafizə bölmələri tərəfindən söndürülüb.